Endokrin sonsuzluğu həm kişilərdə, həm də qadınlarda müşahidə oluna bilər. Qalxanvari vəz patologiyasında hipotireozun olması, hiperprolaktinemiya, hipofizin adenoması, qadınlarda yumurtalanan polikistozu sindromu, həmçinin kişi hormonlarının artması, hiperandrogeniya, kişilərdə isə əksinə testosteronun azlığı, mərkəzi tipli hipogonadizm bunlara aiddir. Qadınlarda menstrual siklin olmaması, tüklənmənin olması, üzdə səpkilərin olması, həmçinin kişilərdə cinsi zəifliyi endokrin sonsuzluğun əlamətləridir. Endokrin sonsuzluğun diaqnostikasına hormonal laborator müayinələr, ultrasəs müayinəsi, MRT, kompüter tomografiyası kimi metodikalar aiddir. Əgər cütlüklər vaxtında endokrinoloqa müraciət edərlərsə və düzgün aparılmış diaqnostika və müalicə aparılarsa, övlad sahibi ola bilərlər. Endokrin sonsuzluğun müalicəsindəki başlıca yanlışlıq ondan ibarətdir ki, əksər sonsuzluqla mübarizə aparmağa çalışan cütlüklər yalnızca ginekoloq və androloqa müraciət edirlər və əsas səbəblərdən olar endokrin sonsuzluğun hormonal problemlərindən xəbərsiz olurlar. Bu baxımdan vaxtında endokrinoloqa və sırf reproduktiv endokrinologiya ilə məşğul olan endokrinoloqa müraciət edib, düzgün diaqnostika və müalicə ilə sonsuzluğu aradan qaldırmaq mümkündür.